Salam hörmətli izləyicilər, bugün sizə İnşaatçılar metrosuna piyada 3 dəqiqəlik məsafədə möhtəşəm bir kompleks olan Qələbə Rezidensdə super təmirli bir mənzil təqdim edirik. Mənzil 1 otaqdan 2 otağa düzəlib, 51 kvadrat ölçüyə malikdir. 19 mərtəbəli binanın 18-ci mərtəbəsində yerləşir. Mənzilin təmiri kifayət qədər keyfiyyətli olunub. Koridor və sanuzel və mətbəx granit stol. Otaqlar isə laminatdır. Hal-hazırda mənzilin yataq otağını görürsüz. Bir daha qeyd edək, mənzil 51 kvadrat, 2 otağa düzəlmiş, Qələbə Rezidensdə yerləşən bir mənzildir. Mənzilin stil sistemi kombidir. Otaqlarda radiatorlar və kombisi balkonda quraşdırılıb. Mənzilin balkonu da var. 19 mərtəbəli binanın 18-ci mərtəbəsində. Qiymət barədə də məlumat verək sizə. 51 kvadrat ölçü, qiymət 99 min manat. Sənəd barədə isə binada çıxarışlar artıq çoxdandır verilib. Yəni bir mənzil almaq istəyən şəxs birbaşa çıxarışı əldə edə bilər. Yəni aldığı zaman çıxarışı əldə edə bilər. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyilə. Hörmətlə, Rəqəmlər.